Prezident İlham Əliyev Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıcın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Sizin səfəriniz çox böyük önəm daşıyır, çünki parlamentlər arası ilişkilərimiz də çox uğurlu inkişaf edir. Həm iki tərəfli formatda, həm uluslararası təşkilatlar çərçivəsində daim bir yerdəyik. Bir-birimizi dəstəkləyirik. Əlbəttə ki, 2-ci Qarabağ müharibəsi zamanı Türkiyə tərəfindən göstərilən dəstək, bildiyiniz kimi, bütün Azərbaycan xalqını çox məmnun etdi. Bu təbiidir, çünki iki qardaş ölkə daim bir-birinin yanındadır. Və əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyip Erdoğanın ilk saatlardan bizə verdiyi dəstək, siyasi, mənəvi dəstək əlbəttə ki, bizi çox ruhlandırdı. Və eyni zamanda Türkiyə Böyük Millət Məclisinin rəhbəri, hörmətli Mustafa Şentop və parlament üzvləri də bizə dayanışma və dəstək göstərmişdir. Yəni, bu müharibə günləri bir daha göstərdi ki, nə qədər bizim xalqlarımız bir-birinə bağlıdır, nə qədər bir-birinə sevgi ilə və saygı ilə yanaşır. Və bu yaxınlarda EKO-nun zirvə görüşündə də əziz qardaşım Sayın Cumhurbaşqanı da Azərbaycan haqqında, bizim zəfərimiz haqqında çox gözəl sözlər demişdir. Və bu zəfəri qeyd etmək üçün, kutlamaq üçün bildiyiniz kimi Bakıda keçən ilin sonunda əsgəri hərbi keçid keçirilmişdir. Onu da bildirməliyəm ki, Türkiyənin basını da bütün ictimai qurumlar bu müharibə dövründə yəni Azərbaycana çox böyük dəstək göstərdilər. Və biz bunu çox yüksək qiymətləndiririk. Və bugün bizim bölgəmizdə yeni vəziyyət yaranmışdır. Yeni reallıq, yeni gerçək yaradılmışdır. Artıq Dağlı Qarabağ münaqişəsi tarixdə qaldı, artıq çözüldü, bitdi və indi gələcəyə baxmalıyıq və bölgəmizdə iş birliyi haqqında düşünməliyik. Xüsusilə ulaşdırma projelərinin həyata keçirilməsi, Zəngəzur koridorunun açılması çox önəmli məsələlərdən biridir və əminəm ki, birgə səylərlə buna da nail olacaq. Sizə bir daha ürəkdən salamlayıram. Xoş gəlmişsiniz. Sağ olun, Sayın Cumhurbaşqanım. Sayın Cumhurbaşqanım, öncəliklə mən də Sayın Cumhurbaşqanımızın sizlərə olan selam və sevgilərini iletmək istəyirəm. Ona mütakib Sayın Meclis Başqanımızın da sizlərə sevgi, saygı və hürmətləri var. Tabii biz Türkiyə Büyük Millət Meclisi'nin Dışişleri Komisyonu üyeleri olarak bu sizin büyük zaferinizden dolayı hem çok mutluluk duyuyoruz hem de sizi bu manada birlikteliğimizi, beraberliğimizi bir kez daha göstermek için sizleri ziyaret etmek istedik. Kabulünüzden, üstü kabulünüzden dolayı da sizlere şükranlarımızı sunuyoruz. Tabii burada efendim Türkiye Millet Meclisi'nde sizin mücadelenizi, sizin bu başarınızı, bu devlet adamlığınızı ve sizin de dile getirmiş olduğunuz gibi dönüm noktası olan bölgenin ve dünya tarihi içerisindeki bu mücadelenizde yanınızda duran dört tane siyasi partinin biliyorsunuz Türkiye Meclisi de bunu deklare etti, bir deklarasyon yayınladı. Onların temsilcileri olarak buradayız.